Hər qaranlıq gecənin aydınlıq dolu bir sabahı var deyirlər. Həqiqət imiş. Getdiyimiz bu yol həmin deyimin təsdiqini verir. İstiqamətimizi əyan edim. 28 il düşmən tapdağı altında zülmə düçar olan, lakin indi işğaldan azad olunaraq ağ günə çıxan Ağdama gedirik. Məqsəd 1992-ci ildə hələ 19 yaşındaykən Qarabağda gedən döyüşlər səbəbiylə ayağını vətən torpağına atan, başından keçən şəhid Sənan Rüstəmovun qəbrini ziyarət etməkdir. Çünki bugün onun doğum günüdür. Yaşasaydı 48 yaş olacaqdı. Məzarı 28 il idi ki, doğma insanlara səsə həsrət qalmışdı. Bu da sona yetdi. Real TV-nin çəkiliş qrupu olaraq şəhidin ailəsi və yaxınları ilə birlikdə Sənanın dəfn olunduğu yerə vardıq. Bura gələnləri ilk olaraq milli qəhrəman Allahverdi Bağırov qarşılayır. İlk təəssürat ərz etsəm, qürurla deyə bilərəm ki, komandir sanki yenə öz əsgərlərini qorumaq üçün sinəsini irəli verib. Təbii, şəhid üçün edilən dua ovuca sığmaz. Qəhrəmanı yad edib, dualarımızı çatdırdıqdan sonra şəhidlər xiyabanına daxil olduq. Burada vətənin azadlığı naminə çiyin-çiyinə döyüşənlər demək olar ki, elə çiyin-çiyinə də uyuyurlar. Şəhid Sənan Rüstəmov da onlardan biridir. Diqqət kadrlara. 28 il sonra ata və ana oğlu, digərləri isə döyüşçü yoldaşı ilə görüşür. Bir vaxtlar damı ağ olan bu adamların indi saçları da ağdı. Keçirdikləri hisslərdən söz düşərkən 28 ildən sonra biz bura gəlmişik övladımızı ziyarət eləməyə və bu imkanı bizə yaradan Azərbaycan Milli Ordusuna, Azərbaycanın Ali Baş Komandanına minnətdarım. Baxın, o ki, siz şəkili sığalladınız. Mən belə bir sual vermək istəyirəm. Sonuncu dəfə nə vaxt oğlunuzun telinə bir sığal çəkmişsiniz? 92-ci ildə Umudluda yaralanmışdı ayağından. O balisada yatmadı. Xahiş elədi ki, evdə yatım. Və biz onu getdik evə. Və o vaxtı biz hələ döyüşdəydik, gedirdik, gəlirdik. Və o vaxtı sığallamışam. Bugün ən demək, xoş günümüz, xoşbaxt günümüz ki, mən gəlib oğlumu ziyarət eləyirəm. Bütün Allah şəhidlərimizə rəhmət eləsən. Mənim balam da onun içində. Axırıncı səfər mən onu, may ayının balam. 7-si mən onunla görüşmüşəm, şu Ağdamla çıxmışam. Görməmişəm. Bir də şəhid olub, gələn günü gəlmişəm ona. Mənim onda haradasa 39 yaşım olardı. Artıq indi uşa 70 axlayıram. Yaxınlaşdınız qəbrinə? Bəli. Dua edirdiniz. Nə deyirdiniz onda? Dedim, gəlmişəm üstünə. Çıx mənim bala, mənim görüşümə. Bəs mən o bax, o yerlərdə neçəyə həsrətini çəkmişəm. Çıx məni qarşıla, mənim bala. Amma neyim o? Şəhidin döyüş yolu haqqında danışan döyüşçü yoldaşları deyir ki, Sənan ən yaxşı kəşfiyyatçılardan olub. Rəhməti Şirin Mirzəyev, Milli Qəhrəman Şirin Mirzəyevin rəhbərliyi ilə o vaxt 575 nəfərdən ibarət bir batalyon yaratdıq. Sənan Rüstəmov da o dövrdə ən gənc əskərlərdən biri idi. O da idmançı idi, həm cəsurudu, qorxmazdı da. Ona görə də onu kəşfiyyat bölüyünə götürdü. Kəşfiyyat bölüyündə mənlə bir yerdə xidmət elədi. Son döyüşünə qədər. Son döyüşü də may ayının 15-də Ağdam Gülahlı kəndinə ermənilər hücum eləmişdi gecə ilə. Şirin Mirzəyevin rəhbərliyi ilə əks hücum oldu. Həmin döyüşdə də iki nəfər şəhid oldu. Biri Sənan Rüstəmov idi. O vaxtı orada Azərbaycan vertolyotunu ermənilər vurdular. Pilot var idi. Əslən Ukraynalı idi, Şivaryov. O düşmüşdü, paraşutla düşəndə. O düşdü ermənilər olan istiqamətə. Erməniləri götürdü, ermənilər onu götürmüşlər, əsir götürmüşlər. Şuvaryovu da Sənəngil azad elədilər. O Şuvaryovu azad edəndən sonra o orada bildirmişdi ki, mənim orada ermənilər tərəfdə qiymətli sənədlərim qalıbdı, video lent qalıbdı, paraşut qalıbdı. Bundan sonra Sənan tərəddüd etmədən geri qayıdır. Düşmənlə üz-üzə gələrək döyüşdə qalib gəlir və Şuvaryovun sənədlərini götürüb qayıdır. Bu zaman daha iki pilotun əsir aparıldığını görür. Onları xilas etmək üçün döyüşə atılır. Lakin düşmən qüvvəsi çox olduğundan onları xilas edə bilmir. Bununla da Sənan şəhidlik zirvəsini ucalır. O, döyüşünü cismani olaraq başa vursa da ruhən davam etdirir. Özü də düz 28 il boyunca. İndi Azərbaycan ordusu qalibdir. Artıq Ağdamda. Sənanın ruhu da azaddır, şaddır. Səni ananlar hər zaman fəxarət hissi duyacaq. Sənan.